Azər uşaq vaxtı o qədər gəzmişəm buraları, gör tanıyırsan həm olur. Qaranoğrun bir meşəsidir, çirkli qayadır. Ağ baba, saxanlar. Düz Hörgül talanın üstündəki o kişinin üstündən bax yaylaqların hamısını çəkirəm. Hamısını bir-bir tanıyasan. Sürümlər yağdı. Ağ qayaların biri görgür. Dərə yurdu. Qara günün şişidir. Bax orada binədir. Binə. Bax buna binədir. Ağ baba dağdı. Allah qoysa çıxacaq indi yuxarı sarı bulağa Ağbabıya gəlmişkən buraların hamısını ziyarət eləyəcəm. O da saxanlardır. Dərə zallar yurdu üst tərəfi görükür. Zallar yurdu elə görəmir. Allah yenə deyirəm şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Allah onların şəfasını versin. Allah Türk dünyasını var eləsin.